Zaman keçir, il dönür. Bahar gedir, qış gəlir. Bizi qocaldan illər, sizi ucaldan illər ömrümüzə xoş gəlir. Biz illərin qoynunda gülü şəkək, gül dərək, sözü işə arzunu əməllərə döndərək. Salam hörmətli izləyicilərimiz, hörmətli Qoxmuq kənd sakinləri. Taxtalı Bulaq məhəlləsi ilə Soltan kəndi ilə Qoxmuğun Bütöv kəndini birləşdirən bir qısa yoldan, Tikpalıt yolundan sizləri tanış edəcəyik və bir qısa yolda, bir balaca yolda kənd sakinlərinin gördüyü xeyirxah işlərdən söhbət açasıyıq. Hörmətli izləyicilərimiz, Şəkinin ən qədim kəndlərindən biri olan Qoxmuq kəndinin 6000-ə yaxın əhalisi var. 6000-ə yaxın əhalisi olan bu kəndin yüzlərlə yolları, doqqazları, məhəllələri var. Hər xirdə, hər məsafəsi balacə yolun da elin yaddaşında, dilin yaddaşında yaşayan adı var, ünvanı var. Əvvəldə qeyd elədiyimiz Tikpalıt yolu, bax gördüyünüz bu yoldur ki, Soltan kəndi ilə, yəni Soltan məhəlləsi ilə ilk dəfə bu məhəllədə ev tikən Soltan dayı olduğuna görə elin yaddaşında Soltan kəndi kimi də yaşayır. Və tanınmış bir Taxtalı Bulaq olduğuna görə ziyarətçi həmin bulağın adı ilə Taxtalı Bulaq məhəlləsi də adlanır və həmin məhəlləni kəndlə birləşdirən yol Tikpalıt yoludur. Yəqin ki, vaxtı ilə burada iri tikpalıt ağaçlar olduğuna görə həmin palıtdan da ad ünvan götürmüş Tikpalıt yolu. Az qala bu yol yoxa çıxmaq üzrə idi kəndimizi məhəllə ilə birləşdirən ara yolu. Etibar bəyin kəndə bələdiyyə olduğundan sonra bir çox xeyirxah işlər, gözəl işlər gördüyündən sonra sanki kənd sakinlərinə bir ruh gəlmiş, kəndimizin gəncləri qurmaq, yaratmaq eşqi ilə yaşamışlar və bunlardan biri də Həsrət Qurbanəli oğludur ki, bu yolu tam bərpa eləmiş, öz əl gücünə, öz qol gücünə bu yolu bərpa eləmiş, bu çətin yolda piləkənlər qoymuş və bu yol kəndimizlə birləşmişdi və indi biz də bu yolun üstündə Qoxmuq kənd qəbristanlığı, həmin yolun kəndlə birləşəcəyi yerə qədər gedib kəndimizin sakinlərinin gördüyü xeyirxah işlərdən sizə söhbət açasıyıq. Şəhidlər Bulağı. Bulaq kompleksi şəhidlərimizin xatirəsinə ehtiram olaraq Respublikanın əməkdar həkimi, tibb elmləri doktoru Tofiq Vahidoğlu Mehdiyev tərəfindən inşa edilmişdir. Şəhidlər ölməz, vətən bölünməz. Qoxmuq kənd şəhidlərinin xatirəsini əbədi yaşadacaq bir abidə. Tofiq Mehdiyevin alim kimi, tibb elmləri doktoru kimi qalaq-qalaq kitabları var. Respublikamızın tanınmış bir həkimidir, sevilən bir həkimidir. Ancaq onun yaratdığı bu abidə onun ən böyük əsəridir. Əsrlər gələcək, nəsrlər gələcək, kənd sakinləri, kəndimizə gələn qonaqlar, bu müqəddəs məkanı ziyarət eləyən bütün qonaqlar, kənd sakinləri Tofiq Mehdiyevin gördüyü bu xeyirxah işə yaratdığı bu gözəl abidiyə hamısı heyran olacaqlar, qəlbində bir ehtiramla
yad eləyəcəklər ki, vaxtı ilə kəndimizin belə gözəl bir xeyirxah bir həkimi kənd sakinlərinin müqəddəs məkanı olan Qoxmuq kənd qəbristanlığındakı şəhidlər abidəsində bax gözəl bir abidə bulaq yaradıb. Və bu bulağın da gördüyünüz kimi daimi suyu var. Bu suyu da çəkdirən Qoxmuq kənd bələdiyyəsinə hamımızın adından minnətdarlığımızı bildiririk. Bəli, dünyada nə qədər ömür sürsən də, nə qədər qurub yaratsan da, hamımızın son mənzil olan qəbristanlıq. Bax, qəbristanlıqda ən çox lazım olan o sarayları tikən insanlara, o abidələri qoyan insanlara, uzun illər yaşayıb çalışan insanlara son qismət olan qəbirdaşlarıdır. Uzun illər qəbirdaşlarından əziyyət çəkən kənd sakinləri bugün hamısı minnətdardır ki, kəndimizin xeyirxah evlatları Zeynal Qurbanoğlu Abdullayev və qardaşı İmdad Qurbanoğlu Abdullayev bu xeyirxah evlatların əməyidir ki, həmişə kəndimizin qəbristanlığında bax gördüyünüz bu qəbir daşları kənd sakinlərinin qəbristanlığında hazır vəziyyətdədir. Yəni ki, onların əməyi, səyi nəticəsində bu çətinlik də həll olunmuşdur. Gəlimli, gedimli, sonucu ölümlü dünyada hamımızın əbədi uyuduğu məkan, bax gördüyünüz, öz axar-baxarlığı ilə, gözəlliyi ilə kəndimizə gələn qonaqları da heyran edən, parka oxşayan, gözəl mənzərəli bir məkan olan Qoxmuq kənd qəbristanlığıdır. Və bu qəbristanlıqda, bayaq qeyd elədiyim kimi, kənd sakinləri həmişə öz xeyirxahlığını əsirgəməyiblər. Uzun illər burada balaca bir daxma var idi. İlk yuvamız beşik, son yuvamız cinazədir. Bunu hamı bilir. Və cinazə, qəbristanlıq üçün, avadanlıqlar üçün balaca bir tozlu bina var idi. Mənim də elə 30 ildən də ən böyük arzum o idi ki, Çaş kəndin bir sakini bu binanı yenidən qurardı. Kənd sakini, ehtibar kənd sakini İlqar Vahidoğlu. Bax, gördüyünüz, bu binanı tam söküb yenidən qurmuş kəndimizin qəbristanlığında işığı olan, gözəl, təmiz, səliqəli bir otaq halına gətirmişdi ki, bəlkə də görülən xeyirxah işlərin hamısı gözəldir. Amma ən gözəli qəlbimcə olan kənd sakinlərinin hamısının qəlbicə olan gördüyünüz bu binadır ki, onu İlqar öz vəsait hesabına tikmiş, qurmuş kəndimizin sakinlərinə bir hədiyə etmişdi. Hələ onun fikri də var ki, buraları gözəl ornamentli kərpiçlərlə gözəl bir halda səliqəli işləsin. Bax, arxa planda gördüyünüz bulaq 1990-cı ildə inşa olunub. 90-cı il xalqımız üçün, Türk dünyası üçün çox ağır illər idi. 20 yanvar faciəsini bütün kənd sakinləri yaşadığı bir an idi və həmin Qoxmuq kəndinin İstiqlal bağında kənd ziyalılarının, kənd sakinlərinin, kənd əməkdaşlarının hamısının xeyirxah əməli ilə bir abidə kompleksi yarandı. 20 yanvar şəhidlərinin xatirəsinə və həmin abidə kompleksi ilə yanaşı Əlbala müəllimin yaxından köməyi, kənd sakinlərinin köməyi ilə gördüyünüz bu gözəl bulaq da inşa olundu. Hələ əvvəllər də babalarımız da, atalarımız da həmişə kənd qəbristanlığına xüsusi qayğı ilə yanaşmışlar. Bəzi kəndlərdən fərqli olaraq Qoxmuq kəndində qəbristanlığa çox böyük diqqət ayrılmışdı. Hələ o vaxtı ağsaqqalların hamısının yaxından iştirakı ilə qəbristanlığın ətrafı, bax belə gözəl dəmirlərlə bərkidilmişdi. Bu yaxınlarda Şövkət babanın bizə qoyub getdiyi bu səliqə sahmanın artıq paslanmış dəmirlərini kəndimizin cavan bir sakini Azər Adiloğlu bir-bir bu kilometrə yaxın olan bu dəmirlərin hamısını belə gözəl şəkildə yaşıl rəngdə rəngləmişdi. Yəni, hər bir kənd sakininin gördüyü iş
çalışırıq ki, diqqətimizdən yayınmasın. Axı xeyirxahlıq babalarımızdan qalıb. Bu gün də kənd sakini Raqib bu qəbristanlığı çox səliqəsi, sahmanı bizə qoyub gedilən bu avadanlıqları qoruyur və gələcək nəsilə yəqin ki, biz də bir ənənə olaraq bu gözəl işlərin çatdırılmasına xidmət edir. Hələ 6-7 yaşım olardı, burada gözəl bir bağ var idi. Həmin bağı aşağı məhlənin ağsaqqalı Qazi Əhməd adında bir ağsaqqal salmışdı. Həmin bağ kəndimizə xüsusi bir yaraşıq verirdi. Kəndimizin bu hissəsinə, mərkəzi hissəsinə, qəbristanlıq ətrafına xüsusi bir gözəllik verirdi. Və bu bulağın suyu da bu bağın ağaçlarını sulamağa xidmət eləyərdi. Ancaq çoxdandır ki, bəlkə də 40 ildən artıqdır ki, buralar bataqlığa çevrilmişdi. Baxımsız kənd sakinlərinin zibil tökdüyü bir yerə çevrilmişdi. Hal-hazırda imdada çatır. Mən həmişə qəzetlərdə belə yazırdım ki, imdada çatır. Bu dəfə də bu ideya çerçəkləşmək üzrədir. Bax, gördüyünüz bu zibilliyi, bu səliqəsiz yerləri çox gözəl şəkildə traktorla gətirib belə səliqə sahmana salmışdı. Bura gələn ilə yəqin ki, kəndimizin ən gözəl bir məkanı olacaq. Hər şəhidin adına bir şəhk çinarı əkiləcək. 18 şəhidimizin adına 18 şəhk çinarı əkiləcək və burada dəfin mərasimlərində kəndimizə gələn qonaqların, kəndimizin sakinlərinin ziyarət vaxtları, maşınları saxladığı bir məkan olacaq. Bunun üçün də imdad qardaşımıza çox minnətdarlıq eləyirik ki, bu gözəl ideyanın gerçəkləşməsində yenə də imdadımıza çatdı. Bugünkü çəkilişimiz burada sona çatdı. İlin qovşağındayıq. 2022-ci ili yola salırıq. 2023-cü ili qarşılayırıq. Yeni ilimizin gəlişi münasibəti ilə bütün dünya azərbaycanlılarını, dünyada yaşayan bütün soydaşlarımızı, Qoxmuq kənd sakinlərini, yeni il və dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təbrik edirəm, həmrəy olaq, bir yerdə olaq, el bir olsa dağ oynadar yerindən. Bugünkü çəkilişimizdə Qoxmuq kəndinin xeyirxah insanlarının bir küçənin üstündə olan xeyirxah işlərindən danışdıq, tikpalıt yolunu gəzdik, kənd qəbristanlığının ətrafında olan tikpalıt yolunda və kəndimizin bu hissəsində olan xeyirxah işləri sizin, hörmətli tamaşaçılarımız, bizi izləyicilərin nəzərinə çatdırdıq. Hələ çəkilişlərimiz çox olacaq. İndilikdə sağ olun, salamat qalın.